Hər vaxtınız xeyir. Təhsil sistemindən danışmaq niyyətimiz var. Artıq məhz elə dövr gəlib çatıb ki, həqiqətən də bakalavr, magistr istiqamətində sənədlərin verilməsi, təqdim olunması, harada oxumaq barədə fikirlər konkretləşib. Və yeni dövlət proqramı, söhbət 2022-2026-cı illərdən gedir. Bu istiqamətdə bakalavr və magistrlar üçün bir sıra istiqamətlər, yeniliklər var. Bu barədə danışmaq niyyətimiz var və məhz xaricdə təhsil almaq istəyən şəxslərlə bağlı məhz Real Intervinum bu buraxılışında məlumatlar var ki, onlara qulaq asmağınız məsləhətdir. Elə bu məqsədlə də Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsi müdiri Tural Əhmədov Real Intervinumda qonağımızdır. Tural müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, xoş gəldiniz. Hər dəfə təhsildən danışanda düzdür, mən Sovet dövründə oxuduğuma görə məhz həmin o dövrün təhsili ilə indiki təhsili düzdür, fərqə qoymuram, amma aralarındakı fərqi çox görürəm və başa düşürəm ki, durmadan təhsil istiqamətində, sistemdə inkişaf var, yeniliklər var. Ələr xüsusda yeni dövlət proqramı 22-26-cı illər üçün nəzərdə tutulub və bu həm də o deməkdir ki, məhz bu yaxın 4 il ərzində xaricdə ali təhsil almaq istəyən şəxslər üçün yeniliklər mövcuddur. Bir mənalı. İlk öncə vətən üçün xeyirli və uğurlu olsun deyək. Çünki xaricdə təhsil faktiki olaraq cəmiyyətimizə tanınan bir fenomendir və bu mənada dövlətin dəstəyi ilə bir neçə xaricdə təhsil üzrə dövlət proqramı həyata keçirilmişdir ki, bunlardan 2007-15-ci illərə əhatə edən birinci dövlət proqramını, 19-23-cü illərə əhatə edən ikinci dövlət proqramını və nəhayət 22-26-cı illəri hədəfləyən və hər il 400 nəfər olmaqla 2000 nəfərədək vətəndaşımıza məhz nüfuzlu universitetlərdə təhsil imkanını yaradan yeni proqram artıq təsdiq olunmuşdur. Dövlət başçısının müvafiq sərəncamı ilə təsdiq olunduqdan sonra ondan irəli gələn müvafiq hüquqi sənədlərin hazırlanması istiqamətində ciddi qurumlarla birlikdə işlər həyata keçirildi və nəhayət ən önəmli və yekun sənədlər Nazirlər Kabineti səviyyəsində təsdiq olundur. Bu nə deməkdir? Bu, vətəndaşlarımızın hansı seçim meyarları əsasında müvafiq proqram üçün seçilməsini, eyni zamanda maliyyələşmə şərtlərini özündə ihtiva edir. Və beləliklə, 6 iyun tarixindən etibarən, 26 iyunda daxil olmaqla vətəndaşlarımız əldə etdikləri məhz 30 ölkənin 295 universitetinin müvafiq prioritet ixtisas istiqamətləri olmaqla əldə etdikləri qəbul sənədi üzrə onlayn şəkildə müraciəti həyata keçirirsinlər və nəticə itibarilə bu çərçivədə onların müvafiq komissiyalar tərəfindən dəyərləndirilməsi həyata keçiriləcək. Başqa sözlə, növbəti tədris ilindən etibarən artıq vətəndaşlarımızın ilkin olaraq bu universitetlərə göndərilməsi həyata keçiriləcək. Sadəcə bir nüansı bir daha vurğulayaq ki, proqram çərçivəsində vətəndaşlarımız üçün qəbul sənədlərinin əldə olunması deyil, məhz maliyyələşdirilməsi həyata keçirilir. Bunu dəqiqləşdirək. Niyə? Şurasında ki, məhz ilk 400 nəfər artıq bu il faktiki təhsil almalı xaricdə və onlarda belə bir təəssürat yarana bilər ki, vəssalam, məndə müəyyən göstəricilər, demirəm hamısı, müəyyən göstəricilərə, bu tələblərə uyğundur və məhz bunun müqabilində mən təhsil nazirliyə müraciət eləyib, artıq həmin o siyahıda olan universitetlərdə gedib təhsil ala bilərəm. Doğru, belə bir təfəkkür, düşüncə var. Amma əvvəlki proqramlara da istinadən biz bir daha vurğulayırıq ki, və bu fürsətdən istifadə edib ictimaiyyətə bildiririk ki, məhz aprel ayında Nazirlik tərəfindən ictimaiyyətə açıqlanan 30 ölkə üzrə 295 universitetdə göstərilən prioritet ixtisas istiqamətləri var ki, bunlar da 15-dir. Amma hər universitet üzrə 15 deyil, hər universitetin aşağı hissəsində konkret olaraq hansı prioritet ixtisas istiqamətləri varsa onlar ola bilər ki, elə bir universitetdə həmin prioritet ixtisas yoxdur və yaxud da ki, varsa da bu reputasiyalı hesab olunmur. Bu mənada vətəndaşlarımız bu vaxta qədər həmin universitetlərdən ixtisaslar üzrə qəbul alıblarsa və yaxud da ki, almaları yaxın günlərdə gözlənilirsə, onlar müraciət edə bilər və ya artıq həmin universitetlərdə həmin ixtisaslar üzrə artıq təhsil alırlarsa, yəni şərt olaraq birinci kursda təhsil alırlar,
öz hesablarına müvafiq dövlətin dəstəyi ilə yəni, bu təqaüddən yararlanmaq istəyirlərsə onlar müraciət edə bilərlər. Prosesin özü ümumilikdə necə keçir? Çünki mən yenə edirəm, mən sovet təhsilli olduğuma görə mənə bu tip sistemlər çox belə çətin gəlir. Amma hər bir halda, ola bilsin indiki gənclər üçün bu su içmək üçün bir şeydir, çox rahatdır. Amma hər bir halda, məhz bu prosesdən keçmək üçün özünə həmin o siyahıdakı universitetlərdən birində görən gənc nələr etməlidir, hansı kriteriyalara cavab verməlidir, tək ingilisli və yaxud alman və yaxud fransız dilini əla bilmək yetərlidir, yoxsa... Tək dil göstəricisi yetərli deyil, təbii ki. Gəlin, biraz da açıqlamağa çalışaq. 400 nəfərə dək vətəndaşımızın 320 nəfəri, yəni 80%-i məhz magistratura səviyyəsi üçün göndəriləcək. Çünki proqramın əsas hədəfi, xüsusilə də magistratura proqramları üçün vətəndaşlarımızın seçiminin həyata keçirilməsidir. Niyə məhz magistratura? Magistratura proqramları daha qısa dönəmli olur və nəticə itibarilə onlar ölkəmizə qayıdıb və öz töhfələrini vermək, öhdəliyini daşıyırlar. Bakalavr, yoxsa xüsusilə beynəlxalq səviyyəli olimpiadalarda qalib olmuş, müvafiq, qızıl, gümüş və bürünc medalları olan vətəndaşlarımıza yönəlib. Amma bununla yanaşı, təbii ki, nüfuzlu ali təhsil müəssisələrindən qəbul əldə edən və yaxud da ki, təhsilinin başlanğıcında olan vətəndaşlarımıza da şamil olunur. Və bu mənada xronologiyaya baxsaq, vətəndaşımız müraciət edir maliyyələşmə üçün. 26 iyun daxil olmaqla sistem onlayn şəkildə açıqdır. dp.edu.az səhifəsi üzərindən elektron xidmətlər bölməsinə keçir. Və məhz 22-26-cı illər üzrə dövlət proqramı istiqaməti üzrə onlayn müraciətini həyata keçirir. Müraciət bitdikdən sonra müvafiq sahələr üzrə komissiyaların təşkili ilə məhz müvafiq komissiya dedikdə bunu da açıqlayaq, çünki seçim qaydalarında bu da göstərilir. Vətəndaşlarımız məhz müvafiq komissiya dedikdə Təhsil Nazirliyinin dövlət Neft Fondunun və müvafiq sahə üzrə ekspertin iştirakı ilə müsahibələrdə iştirak edəcək və nəticə itibarilə yekun dəyərləndirmə həyata keçiriləcək. Və bu mənada sizin sualınızın ikinci hissəsinə keçdikdə təkcə dil göstəricisi yetərlidirmi? Bir məna olaraq deyil, çünki orada digər göstəricilər var. Əgər vətəndaşımız bakalavr təhsili üzrə müraciət edirsə və onun SAT üzrə beynəlxalq sertifikatı yoxdursa, o dövlət imtihan mərkəzinin keçirdiyi imtihanlarda texniki və texnoloji, kənd təsərrüfatı, səhiyyə və bu sahələr üzrə minimum 400 bal, digər humanitar sahələr üzrə 500 bal tələbini yerinə yetirməlidir. Çünki biz eyni zamanda seçim qaydalarında vətəndaşımızın xarici ali təhsil müəssisəsində qəbul ilə yanaşı onun yerli göstəricilərində bir meyar kimi qoymuşuq. Yəni bu müvafiq qurumlarla birlikdə həmrəc olduğumuz bir mövqeydir. Bununla yanaşı, əgər vətəndaşımız magistratura səviyyəsi üzrə müraciət edirsə, biz ondan ortalama qiymətinin göstəricisini sorğu edirik. Yəni, magistraturadan öncəki bakalavr səviyyəsində əldə etdiyi qiymətlərin ortalaması. Bunu niyə sorğu edirik? Ona görə sorğu edirik ki, bu əvvəlki təhsil səviyyəsi üzrə göstəricisini sübut edən ortalama qiymətinin yekununu, müvəffəqiyyətliyini göstərməlidir. Və bu mənada sözsüz ki, rəqabətli bir mühitdə vətəndaşlarımız müvafiq komissiyaların dəyərləndirilməsindən keçərək nüfuzlu xarici təhsil müəssisəsində təqaüd almaq imkanını əldə edəcəklər. Sözsüz burada bəzi imtiyazlar da var. Yəni, misal üçün, yüksəliş qalibləri bu mənada müsahibədən azaddırlar. Çünki onların göstəriciləri bu və digər formalar artıq sübut olunub bir mənada. Və məhz 30 ölkə 295 universitet. Düzdür, mən siyahı yox, ümumilikdə bu rəqəmlərə baxanda məndə belə bir təəssürat yanır ki, məhz konkret olaraq bu proqrama görə
belə təsirat yaranır herhalde mənimdə ki, ölkənin gələcək inkişaf perspektivi nəzərə alınaraq bu universitetlər və istiqamətlər seçilib ki, məhz Azərbaycana gələcəkdə hansı mütəxəssislər lazımdır? Onlara daha çox üstünlük verilir, yoxsa ümumilikdə çox geniş spektrda götürülür? Doğru, bir mənalı iqtisadiyyatın tələblərindən irəli gələrək, sözsüz mühəndislik, informasiya, kommunikasiya texnologiyaları, aviasiya, arxitektura, dizayn və s. Kənd təsərrüfatı təbii ki, prioritet ixtisas istiqamətlərindən biridir. Bu mənada 15 prioritet ixtisas istiqamətləri məhz bu tələblərdən irəli gələrək ortaya çıxıb. Sözsüz ki, bəzi insanlarımız sorğu edə bilər ki, niyə burada misal üçün qədim dillər bir prioritet ixtisas istiqaməti olaraq yoxdur. Qədim dillər üzrə ekspertin mütəxəssisinin olması zəruridir. Biz bunu danmırıq. Təbii ki, qədim dillər üzrə ekspertin olmasında bir fayda var. Amma bu ölkəmizin cari durumda, xüsusilə də yeni reallıqlar fonunda region üçün mütəxəssislərin formalaşması kontekstindən bizim düşüncəmizə görə bərpa olunan enerji, yaşıl iqtisadiyyat, informasiya kommunikasiya texnologiyaları, mühəndislik kimi zəruri sahələr üzrə kadrların formalaşmasına ehtiyac var. Çünki bu sahələr dinamik olaraq dəyişən, xüsusilə də yeni tələblər fonunda formalaşan ixtisaslar olduğu üçün bu istiqamətlər prioritet hesab olunmuşdur. İstisna eləmək olmaz ki, məhz bu siyahı üzrə gələcək bakalavr və magistrlar müəyyən suallarla sizə müraciət edir və həmin suallarda müəyyən anlaşılmazlıqlar yaranır. Düzdür, oxuyursa, başa düşürsən ki, məhz bu istiqamətdə bu işi görmək lazımdır. Amma yenə də onların gəlib verdiyi suallar minimum təəccüb doğurur. Hansı istiqamətdə onların işində gələcək, məhz sizə müraciət edə bilən insanları nəzərdə tuturam, gənclər nəzərdə tuturam, daha çox hansı məqamlarda səhvə yol verirlər? Düzdür, bəlkə də biraz sərt səslənir ki, səhvə yol verirlər, amma hər halda. Təcrübə onu göstərir ki, bu daha çox qəbul kontekstindəndir ki, ona aydınlık gətirməyə çalışdıq. Bir mənalı olaraq onlar müvafiq müraciətlərini, onlayn müraciətlərini yalnız qəbul aldıqdan sonra etməlidirlər. Çünki bir çox hallarda biz bu məsələni müşahidə etmişik ki, vətəndaşlarımız müraciət edir ki, bizə qəbul alın həmin universitetlərdən. Mən düşünürəm ki, bu daha çox qabarıq olan bir məsələdir ki, biz onu mütəmadi olaraq aydınlaşdırmağa, ictimaiyyətə və digər formada mesaj ötürməyə çalışırıq. Bundan fərqli olaraq yalnız texniki nüanslar ola bilər ki, o vətəndaşlarımıza da buradan səslənərək dp.edu.az üzərindən əlaqə vasitələri qeyd olunub. Onlar həm e-mail yaza bilər, həm zəng vura bilər və bu və digər formada öz istəklərini, arzularını və yaxud da ki, zərri olan məqamları ifadə edə bilər. Və bir məqamı da dəqiqləşdirmək istəyirəm. Məhz bu 30 ölkənin rəqəmə baxanda, konkret olaraq Azərbaycanın strateji nöqtəyi nəzərdən müttəfiqləri olan ölkələrlə daha çox bu əlaqələr bağlıdır, yoxsa ümumiyyətlə dünyanın ən yaxşı universitetlərində mütləq azərbaycanlılar oxumalıdır nöqtəyi nəzərindən seçilir? Bu siyahı hazırlanarkən sözsüz ki, biz eyni zamanda əvvəlki dövlət proqramından irəli gələn məsələləri də nəzərə almışıq. Amma sözsüz bir mənalı olaraq dünya universitetlərinin reytinglərinə baxılıb. Bilirsiniz ki, bir neçə reytinglər mövcuddur. Biz mütəmadi olaraq Times, eyni zamanda Şanxay reytinglərinə baxırıq. Və ölkə müxtəlifliyi də önəmlidir. Çünki bugün universitetlərin reytingləri üzrə fərqli yanaşmalar mövcuddur. Bu bir mənalıdır. Amma bizim düşüncəmiz ondan ibarət idi ki, həm reytingdə nüfuzlu olan, amma eyni zamanda əvvəlki proqramın təcrübəsindən irəli gələn nüanslar nəzərə alınmalıdır və sözsüz ki, ölkəmizin strateji tərəfdaşlıq yürütdüyü ölkələrə münasibətdə ali təhsil müəssisələrinin seçimi həyata keçirilməlidir. Bu mənada yaxşı bir sinerji alınıb deyə düşünürük və sözsüz ki, bu siyahı yalnız növbəti tədrisülü üçündür. Yəni, sağlıq olsun, bu seçim prosesi həyata keçiriləndən sonra iyun ayındakı vətəndaşlarımız müraciət edəcək, iyulda seçim prosesi həyata keçiriləcək və nəsib olsa 22-23-cü tədris illəri üçün ki, vətəndaşlarımızın ilkin 400
say olmaqla göndərilməsi həyata keçiriləndən sonra növbəti tədris il üçün siyahıya yenidən baxıla bilər. Çünki universitetlərin göstəriciləri hər il dəyişir. Bu mənada reytinglər hər il yenilənir və sözsüz ki, bu siyahının da hər il yenilənməsində bir fayda var deyə düşünürük. Amma bu həm də o demək deyilmi ki, həmin o universitetlərin birində, məhz həmin o proqrama uyğun olaraq universitetdə təhsil almış şəxs, istər bakalavr, istər ələxsus da magistr, Azərbaycana qaydanda artıq tam əmin ola bilər ki, onun diplomu tanınır, heç bir problem yoxdur. Bu adam bura gələn kimi məni işlə təmin etməlisiniz, çünki mənim diplomum var, mən dövlət proqramı ilə oxumuşam. Baxın, diplom tanınması ilə əlaqədar sıxıntı yoxdur. O mənada ki, bu siyahada əks olunan universitetlər müvafiq meyarlar əsasında seçildiyi üçün həmin universitetlərinin daxili akreditasiyası var. Yəni, başqa sözlə, həmin universitetlər həmin ölkə daxilində tanınır. Və sözsüz ki, həmin universitetlər seçilərkən digər parametrlərə, dediyim kimi, baxılır, reyting və s. vəlaxır. Bu mənada vətəndaşlarımızın həmin universitetlərdə, yəni dövlət proqramı çərçivəsində əldə olunan diplomların, yəni ali təhsil kvalifikasiyalarının tanınması ilə qədər hər hansı sıxıntı yoxdur. Çünki əvvəlki dövlət proqramı 2007-2015-ə münasibətdə də bu olub. Təbii ki, vətəndaşlarımız müvafiq quruma müraciət etməklə bu şəhadətnamələri əldə edə bilərlər. İşlə təminat məsələsinə gəldikdə burada mövqey fərqlidir. O mənada ki, proqramın göstəricilərinə əsasən işlə təminat məsələsi öz əksini tapmayıb. Amma bizim düşüncəmizə görə, əgər vətəndaşlarımız nüfuzlu ali təhsil müəssisələrinə gedibsə, onlar ölkəyə qayıtmaqla məhz ölkənin iqtisadi rifahının eyni zamanda qaldırılması üçün öz səylərini göstərəcəklər. Başqa sözlə, onlar iş yaradacaqlar. Çünki bugün dünyada fərdlər daha çox iş yaratmaqla tanınırlar. Nəinki, hər hansı bir əvvəlki düşüncəyə münasibətdə mən proqramı bitirdim və mən işlə təmin edin düşüncəsilə yanaşırlar. Və dövr fərqli dövr olduğu üçün bugün biz insanları müvafiq kompetensiyaları, səriştələri əsasında dəyərləndiririk. Nəinki, onların hər hansı bir standart klişi işə bir növ yönləndirilməsində maraqlıyıq. Məmur klerk olmaqdansa daha çox sahibkar, ali təhsilli, lider sahibkar hazırladır eydi zamanda. Bir mənalım. Minnətdarım Tural mənim. Çox sağ olun məlumatlara görə. Siz təşəkkür edər. Sağ olun. Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsi müdiri Tural Əhmədov Real İntervidə qonağımız idi. Salamat qalın. Əsas oldu.